Auzu billahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Ve behina estain ve huve khairu nasirin ve muin. Hazır Davud alayhisselamın həyatından Quran-ı Kərimdə bir nümunə keçir, bir hissə keçir. Burda buyurur Sad surəsində. Auzu billahi minash shaytanir racim zi ora za alayhi bil ashi safinatul jiyat safinatul jiyat fa qala inni ahbabtu hubbal khayri an zikra rabbi hatta tawarat bil hijab bu hisseda buyruc men cihad atlarımı rabbimin yada salmaq uchun sevirəm yani david alayhis salam günlərin birində Təzə gətirilən nəcib atlara tamaş etməyə başladı. Bu atlar Allah yolunda, cihad üçün, Allah yolunda döyüş üçün hazırlığa gətirilən atlar idi, atlar idi. Həzrəti Davud əleyhissalam da bu atlara tamaşa edirdi ki, və fikirləşirdi ki, bu atlarla necə düşmənə hümlə edəcək, düşmənə hücum edəcək, müşriklərlə necə döyüşəcək və Allah kəlməsini, təvhid kəlməsini bunların vasitəsilə ucaldacaq. Bu hadisə təsadüf elədi. Hz. Davud əleyhissalamın zikr saatına, yəni axşam çağına Hz. Davud əleyhissalam başı qarışdı bu atlara tamaşa etməyə və 1 onda xəbər tutdu ki, artıq zikr saatı bunun keçibdi. Və hətta buyurdu ki, mən cihad atlarını Rəbbimi yada salmaq üçün sevirəm. Mən atı özü öz üzlüyində sevmirəm. Bu at mənə Allah kəlməsinə ucaldınmaq üçün lazım olacaq deyə sevinirəm və sevirəm. Siz baxın Allahın zikri, Allahı zikr etmək o qədər önəmlidir ki, o qədər əhəmiyyətdədir ki Cihad İslam dinində hətta yəni Quran-ı Kərimdə gələn vacib əməllərdən biridir. Vacib əməllərdən biri olmasına baxmayaraq, yəni Davud əleyhissalam əslində ibadətlə məşğul idi. Bir vacib əmələ hazırlaşırdı. Amma bununla belə Allah Mutaal Davud alayhissalamın narahatlığını Qurana Kərimə salıb ki, bizə çatdırırsın ki, Allahı zikr etmək fərqləmir. Hər bir halda, hər bir saatda bəndə öz Rəbbini zikr etməlidir. Bəndə öz Rəbbini zikr etməklə əslində fəiz mənbəsinə qoşulur, güc alır, enerji alır, Rəbbindən, Allahdan Və insan xoş günündə də, şad günündə də və qəmli günündə də Allahı zikr etməlidir. Necə Quran-Kərim buyurur: İza ca ne surum minallahi vel feth. Vesbih bihamdir rabbika vestəğfirhu. Rəbbün tərəfindən fəth və qələbə sənə yetişdiyi zaman da Rəbbini zikr ilə, istighfar ilə. Başqa bir ayədə buyurur: Və ləqad nə'ləmü ənnəke yəziqü's-sədrukə bimə yekulûn. Ya peyğəmbər, onların sənə dediyi, müşriklərin sənə atdığı bu iftiralara görə sənin qəlbin sıxılır, narahat olursan və buna görə də Rəbbü təsbihdir. Rəbbindən enerji, güc al. Zikr insanı fəiz mənbəsinə qoşulur. Yunus əleyhissalamın hadisəsini Allah Müteal Qurani-Kərimdə zikr edəndə buyurur: Yunus əleyhissalam yüklə dolu bir, musafirlərlə dolu bir cəmiyyət var oldu mindi və dəryadə cəmidə püsk atma oldu. Bu püsk atmada Yunus əleyhissalam məğlub oldu və qərar bu oldu ki, dəryaya at, dəryaya atsınlar. Yunus əleyhissalamı Və belə də oldu böyük bir balıq Yunus (əleyhissalam)ı uddu. Qurani-Kərim buyurur: "Və ləulə kəne minəl-musəbbihin lələbisə fətnəhi ilə yəum yəbə'sūn." Əgər o zaman Yunus (əleyhissalam) Rəbbini təsbih deməsəydi, qərar bu idi balığın qarnında qiyamətə qədər qalsın. İnsan həmişə Rəbbini ona görə təqdis və təsbih deməlidir ki, həm də ona görə ki, Rəbbimiz subhan bilməlidir, paç bilməlidir. Nöqsansız bilməlidir. Yəni baş verəni və ya baş verənləri öz ayağına insan yazmalıdır. Baş verənlər hər hansı bir xoşa gəlməz nəsə baş verirsə, bu zaman Allah subhan və nöqsansızdır, səbəbkar insana, bəşərə qayıdır. Beləliklə, Subhanallah zikri, Allahı təsbih demək Allahutaala peyğəmbərimizə Qurani-Kərimdə olan mühüm tövsiyə və əmridir. Fəsbir aləma yaquluna və səbbih bihamdi rabbika qabla tulū'i şemsi və qabləl ghurub. Ya peyğəmbər, Rəbbü təsbihdir. Onların dediklərindən səbir et. Günah doğmazdan önzə və məğribdən qabaq, yəni axşam çağı Rəbbəvə zikr ilə təsbihdir. Fə subhanallahi hatumsu nunuhina tusbuhun və lehül hamdu fissemavati vel ers. Səhər çağı və axşam axşama daxil olduğunuz zaman Rəbbinizi təsbih edin. Qurani-Kərimdə ən çox əmr olunan, tövsiyə olunan zikir Subhanallah kəlməsidir. Allahı paç bilmək, subhan bilməkdir. Allah mütaal bizləri Allahı zikr etməkdə bizlərə kömək olsun inşallah.